Dəyərli dostlar, sizlərə jackpot elə bir ev çıxartmışam. Özüm hal-hazırda şokdayam. 31 min manata 4 otaqlı ev. Qazı da var, işığı da var, su burada alınma sudur. Yerləşmə yeri Binə qəsəbəsi, Pekarni tərəf, Fazil Plazanın yanı. Otaqların ölçüləri də çox genişdir. Həqiqətən 130-140 kvadratlıq evdir. Bax, evi İran pesi ilə də qızdırırlar. Bu da digər otağımız. Sadəcə qoşa daşla tikilmiş evdir. Sadəcə evə yüngül təmir lazımdır. Çox geniş evdir. Genişliyinə söz yoxdur. İnternetindən belə hər şey var. Bax bu da mətbəx hissəsidir. Mətbəx gördüyünüz kimi təmirə ehtiyacdır. Yəni təmiri yoxdur. Amma çornu katı, zadı hər şey vurulub da. Belə bir həyətyanı ərazisi var. 2 sotdan çoxdur həyətyanı ərazisi. Sanitar qovşağı həyətindədir. İstəyən olsa, bax düz qoş eləyib bu mətbəxin bir küncünə də sala bilər. Yəni onun variantları var. İndi sizi evin bir dənə həyətyanı ərazisini tanış edirəm. Plus da podvala giriş də var, kürsülüdür. Geniş məhəlləyə açılır qapısı. Bax bu da həyətindəki sanitar qovşağıdır. Bakıları da hamısı yerində. Qaz işıq var. Yerləşmə yeri bir daha qeyd edirəm, Fazil Plaza tərəf. Qiymət 31 min. Jackpot. Tələsin dostlar.